Salamlayıram sizi Əmlak Bazarından. Bu günləri mən sizə 2 sot torpaq sahəsində yerləşən 3 otaqlı təzə təmirdən çıxmış mənzilimizi təzə təqdim eləyəcəm. Bu həyət sahəsini görürsünüz, yəni əkənək yeri də var. Hər tərəfinə keçmək mümkündür. Qaz, su, işıq, şoçikləri var, daimidir. Yəni təmirdən sonra bu evdə yaşayış olmayıb. Kürsülü 3 otaqlı mənzildir. Sənəd bələdiyyə MMC-dir. Daxil olan kimi belə bir sanuzeldir. Bütün avadanlıqları qoşulur. Bir kombi radiatordan başqa. Daxil olluq zaldır. Geniş ölçüdə. Belə bir zaldır. Əks tərəfini çəkirəm. Mətbəximizdir. Belə bir mətbəxdir. Yataq otağımızdır. Geniş ölçüdə yataq otağımızdır. Keçək ikinci yataq otağımıza. Bu isə bizim ikinci yataq otağımızdır. Pəncərələrin qarşısında heç bir maneə yoxdur. Açıqdır, gün tutan evdir. 2 sot torpaq sahəsində yerləşir. Qiymət 63.000 manatdır. Sizin də belə bir əmlaklarınız varsa bizə müraciət eləyə bilərsiniz. Tez bir zamanda satışına sizə köməklik göstərə bilərik. Sağ olun bizi izlədiyinizə görə. Əlaqə nömrələrimiz səhifədə var. Səhifədən yığıb nə məlumat istəsəz verə bilərik sizə. Həyət hissəsini bir də sizə təqdim edirəm. Sənəd bələdiyyə MMC-dir. Yəni çıxarış yoxdur, çıxarış deyil. Qaz, su, işıq daimidir. Çox sağ olun bizi izlədiyinizə görə.